olsun. Sizə nağıl kimi gözəl bir il arzulayıram. Həyatın bütün xoşbəxtlikləri sizinlə olsun. Harada həyat varsa orada ümid də vardır. Yeni ildə bütün ümidlər və müvəqqətlər sizinlə olsun. Yeni iliniz mübarək. Hər yeni il bir başqa gözəldir. 2018-ci il sizlərə həyatınız boyunca unuda bilməyəcəyiniz gözəlliklər yaşatsın. Yeni iliniz mübarək. Qardaşlığın doğulduğu, sevgilərin birləşdiyi, bəlkə yorğun, bəlkə durğun, yenə də xoşbəxt, yenə də ümidli, yenə də sevgi dolu neçə belə illərə.